daha qaşğın qonda çıxır, mediada deyir ki, biz qaşğınlara belə baxırıq, elə baxırıq. Siz baxmırsınız qaşğınlara. 15 il bundan qabaqdan mənə 60 manat müavinət verməsən? Su 20 30 qəpiy, 40 qəpiy olanda da, qaz 10 qəpiy olanda verməsən o pulu, un 20 manat olanda verməsən. Un indi 50 manatdır. Qaz indi 25 manatdır. Pis vəziyyətdəyik, cibimizdə pul qoymur. Vətəndaş gedir qəbula, vətəndaşı çağırırlar. Vətəndaş hansısa mən deyirəm ki, prezident mən sözümün dalında dururam. Mən orada hətta onlara dedim ki, başınızın üstündə kamera var, dövlət kamerası. Kameranı söndürün mən, yandırın, mənim danışığım düşsün bura. Dövlət qull qulluqçusu vətəndaşa deyə bilər ki, prezident özü üçün danışır kanalımıza müraciət edən inşallah Şahverdiyev bildirir ki, o Laçın rayon Qorçu kəndindən məcburi köçkündü. Ata-anası və bacısı ilə birlikdə Pərdə rayon Xəsilli kəndində yaşayır evlənib iki övladları var. Daha sonra boşanıb 2014-cü ildən etibarən Bakıda Abşeron rayonunda kirayədə yaşayır. Deyir ki, qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsini etdiyi müraciətlər əsasında ailənin Laçın rayonuna yerləşdiriləcəyi cavabını alıblar. İnşallah Şahverdiyev təsərrüfatının ayrılmaması səbəbi ilə ona veriləcək mənzilin də ayrılmasını tələb etdiyini, lakin bu tələbinin nəzərə alınmadığını bildirir. Təfərruatlar video reportajda. Laçın rayon Qorçukənd sakini. Qorçukənd Sovetdiyindən məcburi köçkün Kaşğıncılıq vaxtlarından Bərdə rayon Xəsilə kəndində məskunlaşmışıq. Mən 2014-cü ildə ailə qurdum, ailə qurdum və ayrıldım. Ayrı təsərrüfat kimi 2014-cü ildən Bakı şəhər Abşeron ərazisinə köçdüm. Kirada yaşadım, işimlə bağlı, işlə bağlı işləmək üçün. Hal-hazırda da Abşeronda mən kirayə yaşayıram və iki övladım var. Uşağım biri 2-ci sinifdə oxuyur. Şükür Həmidov adına 3 saylı Qubadlıxanlıq məktəbdə dərsə gedir. Mən yəni ata-anam, bir dənə e, əlil bacım var, 34 yaşında. Onlar Bərdə rayon Xəssili kəndində bir yaşayırlar. Mən bu evlə bağlı Qaşınkomdan zəng olundu. Bizə ki, ora getmək istəyirsiniz Qorçu kəndinə. Mən dedim ki, bəli, getmək istəyirəm. O kənd uğrunda 3000 şəhid verilib ki, biz gedək orada yaşayaq. O, eyni zamanda da mənim dayım da 94-də şəhid olubdu o torpaqlar uğrunda. Mən ona görə bəli, gedib orada yaşamalıyam. Yaşa, yaşamalıyıq biz dedim, dedilər lap yaxşı, qeydiyyata aldılar. Və dünənlər mənə zəng olundu ki, gəlin qaçqın koma evlə bağlı sizin kənddə, Qorçu qəsəbəsində e, prezident sərancam verilibdi. Evlər tikilir, evlə bağlı. Mən getdim ora, sevinə-sevinə getdim, uça-uça ki, şükür Allah'a öz yurdumuza qayıdırıq. Tam bir alardan zaddan canım qutarar. Getdik çıxdıq ora, mənə dedilər ki, bəs sən evi sənə veririk, atandan bir yerdə. Mən də bunlara sənətimi qoydum ortalığa ki, mənim bu qaçqınlıq vəsiqəm. Bu yəni mən qaşğınlıq vəsiyyənə özüm almamışam. Bunu hökumət verib, dövlət veribdi. Qaşğınlıq statusum var mənim. Mən məmim haqqım çörəklə alıram. Əmim haqqı, müavinət, bütün hər bir şey mənim adlənidir. Mən üzr istəyirəm, bu gün bir nəfərlə gəlib dalaşsam, mən yəni ata məndən bağlı bir qərar verə bilməz. Dövlət qurumları məni özümə aparıb, özümü dindirməlidilər. Mən müraciət etdim ki, dünənlərim mən adləniyam, adlənə təsərrüfat edəm. Mənim kənd sovet sədrim də bilir bunu. Dünən danışmışam, hətta Latsın rayonunun deputatı hörmətli Mahir müəllimdə bilir, dəfələrlə onun qəbulunda olmuşam, onlayn görüşdə olmuşam pandemiya ilə əlaqədar. Özü ilə telefonla danışmışam dəfələrlə. Sadəcə olaraq mən də onlara bildirdim ki, mən istəmirəm bunu. Mənim addrəni evin verilsin. Çünki mənim hüququmdur bu. Çünki 33 yaşında üzür istəmər mərkəzində mənim əlil şikəs bacım var. Atamla anamın himayəsində yanında. Mən bir mənim atamla anam yaşayaşıq Məsəsənə icran nümayəndəsindən soruşsunlar ki, inşallah neçə ildir burdan çıxıbdı. Mən orada yaşamıram, o evdə yaşamıram. Sən mənim 2 dənə körpə uşağıma qarant verirsiz ki, mənim əlillə bacım o uşaqlara bir şey elənməyəcək gələcəkdə. Mən gedim orada yaşayım, razıyam. Bir həkimlə yoxluğun görün, o nə vəziyyətdədir. Əlildi. O məşdağa balansəsində gəlib yatıb, əlilliyi təyin olunub o insanın. Əlildir hal-hazırda. Yaxın qohum məqrabalarımız bilir ki, o insan Belə deyək, 61-62 yaşında atanı əsəbləşəndə döyür, ananı döyür. Xəstədir də, onu da Allah elə yaradıb. Nağar gətirək atağ və yaxud öldürək deyək biz bundan imtina eləyirik. Atamla anam o vəziyyətdə zülm çəkə-çəkə qəbul edib, o övladını saxlayırlar. Bunların da təzəndən mənə deməyi ki, imenni Bir bir yerdə yaşayasan, sən onunla bir yerdə ev verək. Mən bundan razı dəyirəm. Və mənim əsas şikayətim odur ki, deyirlər ki, deyəsən onun mətbuat katibidir. Kök bir kişi gəldi, məni qəbul elədi orada. Mənə bildirdi ki, sən ondan evdən imtina elə. Mən buna deyirəm ki, dövlət başçısı deyir ki, Alınan ərazilərdə abadlaşdırılsın, evlər tikilsin, qaşqınlar məcburi köçkünlər dönsünlər öz dədə-baba yurdlarında yaşasınlar. Hər gün televiziyada, mətbuatda deyilir bu söz. Qasunkomun işçisi hansı səlahiyyətinə mənə deyir ki, evdən imtina elə? Və imtina eliyəsə idimsə mən 3000 dənə şəhid niyə verilirdi? 3000 dənə ana nəyə görə ağlar qaldı? 3000 dənə balaca ağlar qaldı. 3000 dənə körpələr ağlar qaldı. Hamısı ata deyə-deyə ağlayır. 3000 ailəni məhv elədilər ki, Onlar canlarından keçdilər ki, bayaq da dedim ki, mənim dayım kimi öz canlarından, qanlarından keçdilər ki, bizim torpağımız geri qayıtsın. Namusumuzu, qeyrətimizi aldılar, geri aldılar. Qardaş, indi imkan verin, şərait verin, gedək yaşayaq da orada. Bayaqdan özünüz, mənim telefonum dayanmır. Özünüz zəng vurub yalvarırdınız ki, nazirlikdəndir, qaşğınkomdandır, falan yerdəndir, falan yerdəndir, yaşayaqsınız orada. Hamısında demişəm ki, bəli, yaşayacam. Bəli, yaşayacam. Könüllü deyil, qardaş. Könüllü deyirəm ki, gedib yaşayıram da, mənim addelinin həyatımı, evimi verin, mən gedim yaşayım. Və mən xahiş edirəm ki, adiyyatı qurumlardan Qaşınkomda bir qrup dələduzlar işləyir orada. Onlarla bağlı tədbir görülsün ki, vətəndaş gedir qəbula, vətəndaşa çağırırlar, vətəndaş həssisə mən deyirəm ki, prezident mən sözümün dalında dururam. Mən orada hətta onlara dedim ki, başınızın üstündə kamera var, dövlət kamerası. Kameranı söndürün, yandırın, mənim danışığım düşsün bura. Dövlət qu qulluqçusu vətəndaşa deyə bilər ki, prezident özü üçün danışır. Köç kişi var idi orada, məni qəbul edən o dedi. Mən təzən əsəbləşdim, çıxdım çölə, ikinci dəfə qayıtdım ora, dedim məni qəbula yazın. İndi ayın önünə də məni qəbula yazın. Hətta mənə bildirdi ki, mən səni qəbul elədim də, mən səni nəyindirəm qəbula yazıb. Sən məni dinlədin, amma mənim işimi həll eləmirsən. Nəticə yoxdur. İndi mənim telefonum dayanmır, hamısı zəng vurur ki, da addan çəkmirəm. Xahiş edirik mətbuata e, çıxmayın mətbuata, mətbuata çıxmayın, iflə çıxmayın, hər şey həll olunacaq. 2019-18-dən artıq 4 ildir. Bərdə rayon məşğulluğunda mən işsiz kimi qeydiyyatdayam. 4 il ərzində bir dəfə mənə Zəngurov deməyiblər ki, falan yerdə iş var, gəl yetişdə. Işte. Bərdədə mənə müraciət elədilər ki, sən heyvandarlıqla özünə kənd təsərrüfatilə məşğulluqla təmin olunasan. 4 ildir təmin olunmuram. Prezident ofinatına məktub yazmışam. Prezident ofinatından mənə zəng gəlinib, nömrəsi var. Sən heyvandan təmin olunasan. Təəssüf olsun ki, gəlib çəkiliş də apardılar. Rayonda qeydiyyat üzrə yerimdə, yaşayış yerimdə. Uyğundur, məktubum da gəlib Sosial Nazirliyin, amma hələ-sə nə heyvan vermirlər, nə bir şey vermirlər. Zəng də vursan adamə elə cavab deyirlər ki, adam özü xəzalat çəkir ki, mən bunlara niyə zəng vurdum. Az qallılar ki, adama söyərlər. Mən xahiş edirəm ki, adiyyatlı qurumlardan evlə bağlı düz qanuni şəkildə ev bölğüsü olunsun və ev verirlərsə də versinlər. Bir daha qaşğın qonda çıxır, mediada deyir ki, biz qaşğınlara belə baxırıq, elə baxırıq. Siz baxmırsınız qaşğınlara. 15 il bundan qabaqdan mənə 60 manat müavinət vermirsən? Su 20 30 qəpiy, 40 qəpiy yolda da, qaz 10 qəpiy yolda vermirsən o pulu, un 20 manat yolda vermirsən. Un indi 50 manatdır. Qaz indi 25 manatdır. Pis vəziyyətdəyik, cibimizdə pul qoymur quldurluq eləyir qaz idarəsində. Su 70 qəpikdir. 120-150 manat belə qanının da ev kirayə verirəm ona. Mənim uşağımın da 2017-də doğulduğuna görə qaşğınlıq pulu 60 manat müavinət verilməyir. Ondan da razıyam. Sən mənim nəyimə baxırsan? Atam yer xəstəsidir, atam da 2 dənə çəlikləng gəzir. E, Heydər Əliyev fondunda qeydiyyatdadır. Mərbən xanımın fondunda qeydiyyatdadır qışların Baxışın əməliyyatı ilə bağlı, qışların əməliyyatı ilə bağlı. Hardasa bir 4 ildir, 5 ildir qeydiyyatdadır, amma bir dəfə zənh vurmurlar ki, sizin vaxtınızı satıb, gəlin əməliyyat eləyək və yaxud nə tərf keçirsin muayenəniz. Mən atam heç əmək haqqı da çıxara bilmirəm. Sosial Müdafiə Nazirliyi deyir ki, Sahil Babayev deyir ki, keçsin, muayine olusun. Ancaq demir ki, hansı pulla muayine olunsun. Məsələ ilə bağlı qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsina göndərdiyim sorğuya cavab olaraq bildirilib ki Stat sorğunuza cavab olaraq bildirir ki, Dövlət Komitəsi tərəfindən məcburi köçkünlər arasında işğaldan azad olunmuş ərazilərə öz doğma torpaqlarına qayıtmaqla bağlı müvafiq sorğular keçirilir və köçməyə razı olan məcburi köçkünlərlə Komitə arasında mərhələli şəkildə ilkin razılaşma protokolları imzalanır. O cümlədən Laçın rayonundan məcburi köçkün Şahverdiyev İnşallah Fətullah oğlu sorğu ilə əlaqədar olaraq məlumatların əldə olunması məqsədi ilə Komitəyə dəvət olunub. Bu zaman inşallah Şahverdiyev onun həyat yoldaşının və övladlarının ayrı ailə kimi nəzərdə almaraq ev verilməsini tələb edir. Diqqətinizə çatdırırıq ki, hazırda məcburi köçkünlər arasında Dövlət Komitəsi tərəfindən sorğular keçirilir. Onların işğaldan azad edilmiş ərazilərdə daimi məskunlaşdırılması ilə bağlı məsələlər gələcəkdə qəbul ediləcək qaydalara əsasən həyata keçiriləcək. Statun sonu.